Hər vaxtınız xeyir. Washingtonda Amerikanın Səsinin televiziya studiyasında Əzizə Göyüşzadədir. Bugünün əsas xəbərləri. Federal məhkəmə Trump'ın yeni səyahət qadağası ilə bağlı qərar verəcək. IŞİD-ə qarşı mübarizəyə dəstək məqsədi ilə Suriyada ABŞ dəniz piyadaları yerləşdirilib. İraqda toy məclisinə intiharcı hücum olub. Təhqiqatçılar Boston yaxınlığındakı Riviera şəhərindəki bir mənzildə yoxlanış keçirib. Hawaii Trump'ın 6 müsəlman ölkəsi vətəndaşları üçün yenilənmiş səyahət qadağası ilə bağlı məhkəməyə müraciət edən ilk ştat oldu. Çərşənbə günü Hawaii adalarını təmsil edən hüquqşünaslar yeni sərəncamın ştatın müsəlman icması, turizm və xarici tələbələrə mənfi təsir edəcəyini əsas gətirərək federal məhkəməyə müraciət edib. Ştatın baş prokuroru Dan Chin bildirir ki, bu sərəncam insanların milli və dini mənsubiyyətinə görə ayrı seçkiliyə yol açır. 1965-ci ildə Kongres insanların milliyyətinə görə diskriminasiya edilməməsi qərarı verib. Bu, xüsusilə immiqrasiya prosesinə şamil edilir. Yeni qadağa ilə bağlı problem isə odur ki, o bizi 1965-ci ildən öncəki dövrə aparır. Sərəncamda deyilir ki, siyahıda olan 6 ölkədən gələn hər bir şəxsin terörist olma ehtimalı var. Bu düzgün yanaşma deyil, deyə bildirib. Prezident Trump İran, Liviya, Somali, Sudan, Suriya və Yemen vətəndaşlarının növbəti 3 ay ərzində ABŞ-a daxil olmasını qadağan edən yeni sərəncamı bazar ertəsi imzalayıb. Bu sərəncam həm də qaçqınların yerləşdirilməsi proqramını da dayandıracaq. Qadağa yanvarın 22-sindən öncə viza alanlara və green card sahiblərinə şamil edilmir. Federal hakim yeni qadağa işinə sərəncam qüvvəyə minməli olduğu tarixdən bir gün öncə martın 15-i baxacaq. Trump'ın səyahət qadağası ilə bağlı ilk sərəncamı aeroportlarda geniş çaşqınlıq yaratdıqdan sonra federal məhkəmə tərəfindən müvəqqəti olaraq dayandırılmışdı. Rəqqa şəhərinin İslam dövləti militantlarından geri alınmasına yardım etmək üçün ABŞ dəniz piyadaları Suriyada yerləşdirilib. İlk olaraq bu məlumat barədə yazan Washington Post qəzeti bildirir ki, artilleriya batareyasının yerləşdirilməsi ilə ABŞ-ın Suriyadakı mövcud qüvvələri əhəmiyyətli dərəcədə artıb. Bununla bağlı rəsmi bəyan olmasa da, bəzi ordu rəsmiləri hərbçilərin Suriyada yerləşdirildiyi xəbərini təsdiq edib. Ərazidə artıq ABŞ ordusunun artilleriya dəstəsi yerləşdirilib. Dəniz piyadaları həmçinin İŞİD-in paytaxt elan etdiyi Rəqqadan 138 km uzaqlıqda yerləşən Manbij şəhərinə də göndərilib. Rəqqada 4000-ə yaxın IŞİD döyüşçüsünün olduğu təxmin edilir. ABŞ Dövlət Departamenti Manbijdə məqsədin yerli tərəflərin bir-birlərinə hücum etmələrinin qarşısını almaq olduğunu deyib. İndiyədək Birləşmiş Ştatlar bilərəkdən Suriyadakı quru qoşun sayısını ABŞ-ın dəstəklədiyi Suriya Demokratik Qüvvələri və IŞİD-ə qarşı mübarizə aparan Ərəb və Kürd qüvvələrindən ibarət alyansı dəstəkləyən 500 xüsusi əməliyyat qüvvələri ilə məhdudlaşdırıb. Bu arada Suriyalı fəal qrup Suriyanın şimalında IŞİD tərəfindən nəzarət olunan bir kəndə hava hücumlarının nəticəsində 8 uşaq daxil olmaqla azı 14 nəfərin öldüyünü bildirir. Britaniyada fəaliyyət göstərən Suriya İnsan Haqları Monitoring Qrupu bildirir ki, ABŞ-ın başçılıq etdiyi koalisiya təyyarələrinin Rəqqanın qərbində yerləşən Əlmitab kəndini hədəf aldıqları güman edilir. Samsung Holding'in sahibinin varisi siyasi qalmaqalla bağlı məsələdə təqsirsiz olduğunu elan edib. Cənubi Koreyada Samsung Holding'in sahibinin varisi Prezident Park Geun-hye'nin impeachmentdə gətirib çıxaran siyasi qalmaqalla bağlı məsələdə təqsirsiz olduğunu elan edib. Lee Jae-yong'un vəkili çərşənbə günü məhkəmədə onun müdafiəsinə başlayıb. 48 yaşlı Samsung elektronik şirkətinin sədr müavini ötənir rüşvətxorluq, yeyinti, korrupsiya və yalançı şahidlik kimi ittihamlarda təqsirli bilindikdən sonra həbs edilib. Prokurorlar hökumətin Samsung'un iki filialının birləşdirilməsi kimi təəssübkeş qərarı qarşılığında Lee'nin Joe Shusil'in iki şübhəli qeyri-komersiya fonduna milyonlarla dollar pul verdiyini deyib. Şirkət filiallarının birləşdirilməsi Liyə holdingi xəstə atasından alabilməsinə yol açacaq. Konstitusiya Məhkəməsi impeachmentı dəstəkləsə, Park Cənubi Koreyanın vəzifəsindən kənarlaşdırılan ilk demokratik yolla seçilmiş prezident ola bilər. İki intiharçının çərşənbə günü Bağdadın şimalındakı toy məclisinə etdiyi hücum zamanı 26 nəfər ölüb, onlarla insan yaralanıb. Bomba hücumlarının Tikri şəhəri yaxınlığındakı Əl-Həcac kəndində həyata keçirildiyi deyilir. Hücumun məsuliyyətini öz üzərinə götürən olmasa da, İslam dövləti mülki vətəndaşlara və təhlükəsizlik qüvvələrinə qarşı bu kimi hücumlar həyata keçirir. Bu ekstremist qrup hələ 2014-cü ildə Tikrit şəhərini və Bağdadın ətraf bölgələrini ələ keçirmişdi. Lakin bir il sonra İraq ordusu Birləşmiş Ştatların dəstəyi ilə həmin bölgələri geri almışdı. İslam dövləti hələ də Moslun nəzarəti uğrunda döyüşləri davam etdirir. İraq ordusunun bildirdiyinə görə, Moslun qərb bölgəsindəki əsas hökumət binaları ələ keçirilib. Bu nailiyyət hələ də İslam dövlətinin nəzarətində olan şəhərdə ABŞ-ın başçılıq etdiyi koalisiyanın havadan müşahidə ilə əldə edilib.
Bugün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən Əzizə Göyçzadəsini sağollaşıram. Siz isə bizə həmişə olduğu kimi Amerikanın səsini.org-da izləməyə davam edin. Sabah eyni ünvanda görüşəndək.